Bayaq bir söz dediniz, niyə görə mənim sevdiyim məni sevmir? Hətta belə bir ansa şairindir ya da mən sevə bilmirəm məni sevəni, mənim sevdiyim isə sevmir məni. Niyə baş verir? Bu gənclər üçün də maraqlı ola bilər yəni məncə. Orada çox, ümumiyyətlə sevgi çox kifayət qədər mürəkkəb bir mexanizmdir. Bu ürəkdə olur, yoxsa beyində? Beyində. Əlbəttə. Ürəyin niyə ürək sızıldayır? Ürəyin vəzifəsi sadəcə qanı pompalamaqdan ibarətdir. Arterial qanı orqanlara göndərmək, venoz qanı ağciyəri təmizləmək. Hətta orta əsrlərdə beyni yox, ürəyin düşündüyünü deyirdilər, elə deyirdilər. Sadəcə nə cürdür? Bilirsiniz necədir? Bizim daxili orqanlarımızın fəaliyyəti bizim şuurumuzdan asılı deyil. Yəni mən istəyən vaxt ürəyimin fəaliyyətini artırıb azalda bilmərəm. Hı-hı. Mən istədiyim vaxt təzyiqimi artırıb azalda bilmərəm. Hı-hı. Bağırsaqlarımın hərəkəti mənim iradəmə tabe deyil. O Hı-hı. məndən asılı olmayan bir şeydir. Hı-hı. O avtonom sinir sistemi tərəfindən Hı-hı. tənzimlənir. Və biz pozitiv bir şey görəndə, sevdiyimiz, ürəyimiz açan bir şey görəndə əmələ gəlir pozitiv emosiyalarımıza təsir edən maddələrin miqdarı qanda çoxalır. Hı-hı. Nəticədə sadəcə ürək döyünmənin sayı artır, təzyiqimiz qan dövranı yaxşılaşır və biz özümüzü yüngül hiss edirik. O cümlədən məsələn panik atakda da ürək döyünmənin sayı çoxalır, amma bu da əsəblə bağlı olan bir şeydir. Sadəcə pozitiv emosiya mərkəzi oyananda biz özümüzü xoşbəxtsəyik, ona görə ki, qan dövranı yaxşılaşır, bütün Hı-hı. orqanların avtonom sinir sisteminin fəaliyyəti komfort işləyir. Sevəndə, ümumiyyətlə, xoşbəxt olanda, xoşbəxtlik hiss eləyəndə, yeri gəlmişkən, onun adını bilirsiniz, niyə simpatik sinir sistemi deyirlər? Çünki həmin vaxtda orqanlar bir-birinə elə bil ki, simpatiya bəsləyir, simpatiya ilə işləyir. Bura qan lazımdır, bura oksigen lazımdır, bura nə lazımdır, hər şey tənzimlənir. Əlbir olurlar da. Əlbir olurlar. Ona görə onun adını simpatik sinir sistemi qoyublar. Belə, xoşbəxt olanda və ürək döyünməmizin artması azalmağına görə sevgini gətirib ürəklə bağlandırdılar. Amma bu sırf avtonom sinir sisteminin fəaliyyəti nəticəsində baş verir. Və bizim tələbatlarımız ödənində biz özümüzü xoşbəxt hiss edirik. Tələbatlarımız ödənməyəndə hansı tələbat olur olsun, biz özümüzü bədbəxt hiss edirik. Və keçmişdə məhz bu biokimyəvi maddələr yox ya, həmin o dopamin, serotonin və s. alimlər fikirləşdilər, tapdılar ki, bizim beynimizdə bir akkumbiya adlanan bir növə var. O növə oyananda, qıcıqlananda biz özümüzü xoşbəxt hiss edirik. Və bu növəni oyadır dopamin, noradrenalin, ta ki, bu kimi maddələr. Və həmin maddələri artırmaq üçün, həmin maddələrin beyində təsirini müxtəlif kimyəvi maddələr tapdılar. LSD, tutaq ki, ekstazi və s. bu kimi maddələr tapdılar ki, bunlar hamısını tapanlar alimlər idi. Castaneda, Hoffman. İnsanı biz xoşbəxt eləyək. Adam depressiyadadır. Tutaq ki, ərini itirib, oğlunu itirib, övladını itirib, LSD-ni atır və xoşbəxt özümü hiss edir. Amma bu sonradan... Sonradan məlum oldu ki, bu beyni o dərəcədə format deyir ki, sən asılıq yaratmır. Asılıq yaradır. Və bugün qadağan olub bu maddələr. Hı-hı. Beyni o dərəcədə pis günə salır ki, Hı-hı. o dərəcədə beynin işini pozur ki, artıq sən o, sən də ölsən. Sənin düşüncələrin, sənin bütün mənliyin, şəxsiyyətin hamısı məhv olubdur. Çünki daxildə istehsal olunmur artıq o, kənardan istəyir. Kənardan istəyir. Məsələ odur. Və həmin hüceyrələr ölür, pozitiv emosiya mərkəzinin hüceyrələri ölür. Hətta bundan müalicə olunan adamlar belə, sonralarda müalicə olunsa belə, həmin maddələri qəbul edilmələr belə, pozitiv akkumbiyasının növələri, hüceyrələri öldüyü üçün ömürlərin sonuna qədər depressiv fonda gəzirlər.